Öğretmenim. Bugün Bakıda hafta sonu yarmarkalar təşkil olunub. Bu dəfəki yarmarkalarda ümumilikdə 40'dan artıq regiondan 80'ə yaxın fermer iştirak edir. Yarmarka haqqında daha ətraflı məlumatı və məhsulların qiymətini elə hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Rəqsanə Nəzərovadan öyrənəcək. Hər vaxtınız xeyir Rəqsanə, buyurun, indi də söz sizdədir. Hər vaxtınız xeyir. Bəli, səsinə artıq fermer səsinə yaxın kənd təsərrüfatı və qida məhsullarını təqdim edir. Bu yarmarkaların təşkilində əsas məqsəd yerli fermerlərin yeni çıxış bazarına çıxışını təmin etmək, eyni zamanda insanları, sakinləri və vətəndaşları təbii kənd məhsulları və qida məhsulları ilə təmin etməkdir. Burada təqdim olunan məhsulların keyfiyyətinə və təhlükəsizliyinə şübhələnməyə isə dəyməz. Çünki burada fəaliyyət göstərən Azərbaycan Qida Təsərrüfatı, Qida Təhlükəsizliyi Agentliyi bütün bu göstəricilərə diqqət yetirir. Eyni zamanda qeyd edim ki, əgər vətəndaş, alıcı hər hansı məhsulun keyfiyyət göstəricilərini yoxlamaq istəsə, ərazidə fəaliyyət göstərən səyyar qida laboratoriyasına müraciət edə bilər. Hazırda yanında durduğumuz piştaxtanı göstərmək istəyirəm sizə və burada bu məhsulları təqdim edən fermerlə həm söhbət olmaq istəyirəm. Hər vaxtınız xeyir. Nə təqdim edirsiniz burada? Hardan və qiymətləri? Şamaxı rayonundan göndərilmişəm. Yəni, Kənd Təsərrüfat Nazirliyinə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, belə yarmarkalar təşkil ediblər. Öz məhsulumuzdur, baldır Şamaxı rayonuna. Pirquludan, bir də Şamaxının Şərədil kəndində oradan gətmişəm o balları. Neçədir? Baldır da, yəni 30 manata satırıq, bura yarmarkadır da, indi aşağı yuxarı da eləyirik, camat həvəslə gəlirlər, alıcıları razı da salırıq. Tamam, çox sağ olun, tamam. Təşəkkür edirik. Bəli, sizinlə sağollaşaraq bildirmək istəyirəm ki, yarmarka 2 ünvanda Fətəli Xankoski küçəsi 5 Gənclik metro stansiyasının yaxınlığında və Xırdalan şəhəri 41A ünvanında fəaliyyət göstərir. Təşəkkürlər Rəqsanə, bizi də bu barədə məlumatlandırdınız.